ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا وسيئات اعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما فان استقى الحديث كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الامور مهتثاتها فان كل مهتثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار اما بعد عز ومحترم مسلمان قرداشترم إل كنزا أز نفسما بسون رسزا الله سبحانه وتعالى دان حق تقواصل قرمه تفسيرا وبيز محرم Haram ayıdır. Və Muharram ayı Hicrə ayının ilk aylarından sayılır. 1-ci ay sayılır. Veləşid xəlifələrin ittifaqı ilə Hicrətin 16-cı ilində o aylar, yəni hansı ki Muharram ayı ilin ilk ayı olaraq təyin edildi. Lalla subhanahu wa taala Quran-ı Kerim'de buyurur ki: İnne iddetes şuhur indallahi 12 şahran fi kitabillahi yevme halakass semawati vel arda minha arbaatun hurum. Zaliked dinul qayyim fala tazlimu fihinn enfusakum. Allah tala buyurur ki: Yerler ve gökler yaratılmasından beri Allah yanında ayların sayısı 12'dir. Onlardan 4'ü haram aydır. O aylarda özünüze zulmetmeyin, yani 4 ayda. Haram aylarında özünüze zulmetmeyin. والله سبحانه وتعالى في هذا الأيام بيانه لنا أحرام الأيام ويسفه لنا ويقضينا في زلمت الأيام ويقضينا في هذا الأيام مثل الله نبيه صلى الله عليه وسلم يقول هذا سيما بخاربا مسلم رواية تليب السنة اثنى عشر شهرا منها اربعة هرم ثلاثة متوليات ذي القادة وذي الحجة والمحرم والرجب Məddənənəki bayn cemadiyə və şəaban. Allah nəbisi buyurmuş salla sallam ildə 12 ay var. Onlardan 4-ü haram aydır. Üçü ardıcıl gəlir. Zilqədə, Zilhiccə, bir də Muharram. Rəcəb isə Cemadiyə və Xəyrə şəbanın arasındadır. Və həminə niyə görə haram aylər haram adlanıb? Və deyilir ki, haram aylardır, ona görə haram ay adlanıb ki, çünki o ayda qitəl, yəni döyüş haram edilib. Döyüşü başlamaq haramdır, qadağan olunub. Və həmçinin zülm haramdır o ayda. Və Muharram ayda haram aylardan sayılır. Və Muharram ay fəzliətli aylardandır. Və onun fəzliətən dərarət edilən səbəblərdən ən birincisi Allah Nəbisi sallallahu alayhi və sallam bu ayı Allah Sübhane və Teala-ya izafət etdi. Allah Teala-ya bağladı. Və Allah Nəbisi buyurdu ki, Şehrullah el-Muharram. Allahın Muharram ayı. Və həmsinin səbəblərindən ikincisi, fəzli Muhərrəmin fəzlətindən dəralət edən səbəblərdən ikincisi bu ayda oruc var. Əbū Hüreyrə rəziyallahu anhu bəyərüşi Allah nəbisi sallallahu əleyhi və səlləm dedi ki: "Əftalə sıyamu ba'da şəhr Ramazan şəhrullahil Muhərrəm." Ramazan ayından sonra ən əfsəl oruc Allahın Muhərrəm ayında olan orucdur. Hədisi Məslim və Nəsai rəvəyət elib. Həmsinin Muhərrəm ayının fəzlətindən dəralət edən səbəblərdən bu gündə Muharram ayında Aşura günü var. Yəni Muharramın 10-cu günü. Və bu əzəmətli bir gündür. Və çünki bu gündə Musa alayihissələmi Allah Subhanahu taala necat verdi Musa alayihissələmə Firavunun zülmündən. Və Musa alayihissələmi necat verdi və Firavunu və onun ə, ordusunu suda qərq etdi, batırdı. Və Allah nəfsini gördü ki, Yahudilər Allaha şükr eləməti olaraq oruç tuturlar və dedi ki, "Nahnu awlavi Musa minhum." Yəni biz sizdən Musa'ya daha yaxınıq. Və Allah Nəbiisi özü oruz tutdu və həmçinin səhabuna oruz tutmağı tövsiyə etdi və ümmətinə oruz tutmağı tövsiyə etdi. Və həmçinin səbəblərdən Allah Sübhana və Taala Muhərrəm ayını xüsusləşdirdi, haram aylər içərisində fəzlətini artırdı. Nə-nə xüsusləşdirdi? Özünə əlavə etməklə, həmçinin o ayda oruzu əmr etməklə, həmçinin o ayda zülmü və qıtalı qadağan etməklə. Və həmçinin səbəblərdən Muhərrəm ayı Muharram ayında döyüşün haram olması, zulmün haram olması. Düzdür, baxmayaq ki, bəzi insanlar hələ də ki, zülümlərindən qalmırlar. Onlarsa fərq etmir, Muharram ayı olsun, yoxsa Cemədi el-əvvəl olsun və ya xot Ramazan olsun. Gecə gündüz insanların haqqlarına girərək insanlardan danışırlar. İnsanlara ləkə yaxırlar, insanlara olmayan, yəni hansı ki, insanlara, yəni haqq etmədiyi adları qoyurlar insanlara. Haqq etmədiyi adlar qoyulan insanlara. Əlbəttə ki, bu zülmdür. İnsan araşdırmadan bir insan haqqında, araşdırmadan danışmaq, ləkələmək, ona ad qoymaq bu zülmdür. Bəzi insanlar ona görə ə, hətta Muharram ayında belə danışırlar. İnsanların haqqının, haklarına girirlər. Və həmçinin bu ayda olan zülm başqa aylarda olan zülmdən daha şiddətlidir. Necə ki, İmam Qətə də müfəssirlər daim İmam Qətə də rahmehullah buyurur ki, Fəla zəlməfihinnəfsukun bu ayədə özünüzə zulm etməyin ayəsində buyurur ki, inə zulmə fil aşrül hurm əzəmə xətiyə. Yəni bu ayədə olan zulm başqa ayədə olan zulməndən daha xətadır, daha pisdir, daha təhlükəlidir. Həmçinin Muharramın fəzlətindən icri təqvim Muharram ayından başlayır. Hansı ki, səhabələr müşavirət etdilər. Omar ibn Khattab, Umar ibn Khattab, Osman ibn Affan, Ali ibn Abi Talib və rəziyallahu anhum və digərləri məshavərə etdilər və belə qərarlaşdılar ki, Muharram ayı Hicri təqviminin ilk ayı et elan etsinlər. Və belə də oldu və hansı ki, icri təqvim Haram ay ilə başlayır, Haram ay ilə də qutarır. Muharram ay ilə başlayır, Zil Hicce ilə də qutarır. Və həmçinin Muharram ayı fəzlətli aydır. Dedi ki, orada olan oruz Ramazanın Ramazan oruzundan sonra ən əsərlü oruzdur. Və Zilhicce ayı sənədə Həcc ayıdır və müsəlmanlar bu ayda da həzlə həcc yerinə yetirirlər, həcc ibadətini yerinə yetirirlər və İslamın sonuncu ərkanını yerinə yetirəklə tamamlayırlar. Və Muharram ayı fəzliətli aylardandır və həmçinin bu ayda bidətlər meydana çıxdı, müxtəsətlər yeniliklər Hansı ki bəzi firqələr, bəzi tayfalar var ki, bu ayı, bu ayı bidət olar adlandıraraq bu ayı, yəni hüzün və matəm ayı elan etdilər. Hansı ki bu bidət və yeniliklərdən sayılır. Və Hüseyn ibn Ali ibn Əbi Talib radiyallahu anhu hansı ki hicrətin 61-ci ilində yəni şəhid oldu. Şəhid oldu Hüseyn ibn Ali ibn Əbi Talib radiyallahu anhu. Şəhid oldu və bu ayı bəzi firqələr matəm elan etdilər, hüzün ayı elan etdilər. هندسية بودا إسلام دينه الولميان بيداتلر وجنليشلر دي ولاتاكي شيخ الإسلام ابن تيمية رحمة الله بيرور شيه وصار الشيطان بسبب قتل حسين رضي الله عنه يختذ الناس يهدث للناس بدعتين بدعة الحزن والنوح يوم عشرة من اللتم والبكاء والعطش وإنشاء المراثي İbn Teymiyyə rəhməhullah bürür ki, şeytan Hüseyn ibn Ali rəziyallahu anhun şahid şahid olması səbəbi ilə insanlarda iki bidəti, insanlarda, insanlarda iki bidəti meydana çıxartdı. Yəni insanlara vəsvəsə edərək insanları iki dənə bidətə saldı. Birincisi bu ayə Hüzün bidəti, Hüzün ayı adlandırdı bu bidət. Və ikincisi də bu ayda Aşura gününü xüsuslaşdırdı insanlar üçün. Yəni insanlar Aşura günündə üzlərinə vuraraq, yaxaclararaq, ağlayaraq, ağlayaraq və susuz qalaraq bidətlər etdilər. Hansı ki, sələfdən bu haqqda heç bir şey vardı olmayıb və bu İslam dinində, İslam dininə aid deyil. İslam dini belə bidətlərdən, belə xürafatlardan uzaqdır. Ona görə şeyx Əli İsrəmah rahimehullah buyurdu ki, yəni Hüseyn ibn Ali Rəziyallahu anhu, Allah ondan razı olsun. Onun şahidliyinə şeytan yenə də ümməti azdırdı. Yenə də ümmətdə bidətlər və mühtəsədlər meydana çıxartdı. Və həmçinin bu ayın səbəbiylə, yəni Muhərrəm ayına aid qondarma hədislər meydana çıxdı. Və qondarma nə qədər hədislər meydana çıxdı? Ona görə belə hədisləri vaxt gəldikdə mütləq araşdırın. Və mən hədisləri zikr etmirəm çünki onlarla hədislər var. Və həmsürün bu aya aid əsas ə, əsas ə, yəni hansı ki qayyamız bu məsələdən danışmaq idi. Yəni Aşura günündə olan oruc. Və bu ayda oruz var. Dedi ki, Muhərrəm ayının 10-cu günü hansı ki Allah Sübhana və Taala bu ayda Musa əleyhissələma necat verir Firavunun zülmindən. و الله نبی صل الله عليه وَسَلَّمَ مسلم نکسان دست رُشِيَ الصيام يوم عرفة احتسب على الله ان يكفر السنة التي قبله والسنة التي بعده والصيام يوم عاشوراء احتسب على الله ان يكفر السنة التي قبله الله نبی سی بورش ارزو Və aşura orucu isə, yəni məhərrəm ayının 11-in 10-cu günü tutulan oruc isə bir il keçmiş günahlara kəffarədir. Və ona görə də bu ayda oruc var, məhərrəm ayının 10-cu 10 günü. Hansı ki, bizim miladi təqvimilə müsadifdir məhərrəm ayının 10-u miladi təqvimilə yəni oktyabr ayının 11-inə müsadifdir. Muharramın 10-u oktyabr ayının 11-nə məsadifdir və Peyğəmbər sallallahu əleyhi və səlləm həmçinin 10-cu gün oruz tutub və deyir ki, əgər gələn il qismət olsa 9-u 10-u tutacağam. Yəni Muharram ayının 9-u və 10-u. Ona görə 2 gün tutmaq, ya məsələn Muharramın 9-u, 10-u və ya 10-u, 11-i tutmaq da sünnədəndir. Və ona görə yaxşı olar ki, 2 gün tutasan, 1 gün e, Muharramın 10-cu gününə görə və ikinci gündə yaxud yarodalar müxalif olmaq üçün Onu Peyğəmbər sallallahu əleyhi və səlləm bir çox məsələlərdə çalışardı ki, Yahudi və Nasranlara müxalif olsun. Və həmçinin Arafa orucunda da Peyğəmbər sallallahu əleyhi və səlləm onlara müxalif olmaq üçün və tövsiyə etdi ki, 9-u, 10-u tutun orucu və yaxud 11-i. Və Arafa Muhərrəm haqqında, Muhərrəm ayı haqqında olan kiçik xatırlatma idi bu. Okul qavli haza estəğfirullah li və lekum və lisayilil muslimin min kulli zama estəğfiruhu innəhu vel gəfurur rəhim.